İsrail balaca bir dövlət, 10 milyonluq bir dövlət. Bəli. Necə vadar elədi, məsələn, Amerikanı bu boyda bir dövləti? Xüsusilə Trumpı. Trump axı Bəli. seçkilər zamanı və seçkilərdən əvvəlki dövrdə, hətta əvvəlki dövrlərində belə, bundan əvvəl seçilən dövrlərində belə demişdi ki, mən sülh carçısıyam, mən sülh istəyirəm və müharibələr olmayacaq, mənim dövrümdə müharibə olmayacaq və ən azından da Qarabağ məsələsində Azərbaycanı və Ermənistanı bir-birinə yaxınlaşdırdı. Ondan sonra digər məsələlərdə Hindistanla nə bilim mən kimi deyir, mən orada sülh əldə elədim və özünü sülh carçısını göstərmək istəyir. Bir də son yaratdığı bir təşkilat, sülhlə bağlı yaratdığı bir təşkilat və sonda necə oldu ki, məsələn, İsrail onu buna vadar eləyə bildi? Amerikada maqaçılar belə, maqaçılar, sadəcə solçular deyil, baxın, sadəcə insan haqları çevrəsindən olan insanlar deyil, sadəcə akademisyenlər deyil, məni kimi, məsələn, həm də maqaçılar Amerikanın İsrailin təsirində olduğunu söyləyib, onu tənqid edirlər. Maqaçılar kimdir, bilirsiniz? Make America Great Again, Amerikanı yenidən böyük eləyək. Sən bu Ronald Reagan vaxtından gəlir, amma bunu 2016-cı ildə dirçəldən və əsas lozunq halına gətirən Donald Trump oldu. 2016 seçkilərində. Maqaçı deyirlər bunlara. Amerikanı yenidən böyük eləmək lazımdır. Bunların hamısı bunu tənqid edir, amma niyə eləyir? Yəni, nə deyirlər bunlar? Bunlar deyirlər son 30 ildə, yəni sadəcə Trump dövründə yox, son 30 ildə Amerikanın xarici işləri İsrailin maraqlarına uyğun olaraq müəyyən edilir. Yəni, İsrail nə istəyirsə onu eləyir. Niyə bəs görəsən? Amerika o dərəcədə İsrail lobbisinin caynağına keçib. Bax, bu birinci məsələdir. Yəni, İsraildə lobbilər çox qüvvətlidir, Yəhudi lobbiləri. Mən vaxtilə, məsələn, 2006-cı ildə onların birinə getmişdim. Bizim bir heyət gəlmişdi xaricdən, Washington şəhərində. O heyət aparıb getmişdim. Orada onlarla çox uzun bir söhbətim oldu. Nə qədər qüvvətli olduğunu gördüm, çünki çox sual soruşdum və çox səbirlə cavab verirdilər. Yəni, bu Amerikada onların inanılmaz bir siyasi və iqtisadi gücü var. Demək ki, İsrail lobbisi kimə dəstək verirsə, onun prezident seçilməsi o şans artır. Və ya partiyasının konqresmenlərinin seçilmə şansı artır. Yəni, bax, belə bir gücü var. Bundan istifadə edirlər. Bu birinci məsələdir. Baxın, bunu, yəni, çox dərinə gedə bilər, amma lobbiçilik deyək qısacası. Yəni, inanılmaz bir gücü var burada, muazzam bir gücü var. Bu da yeni bir şey deyil, baxın. Bunun 200-300 illik tarixi var. Yəni, ən az 200 illik deyərdim. Çünki bu Yahudilər ki, dünyada başlayırlar pogromlara məruz qoymağa. İndi o tarixə girməyək çox, amma bir iki kəlmə ilə bunu çalışım ifadə eləməyə çalışım. O vaxt bunların bilirsiniz, milli mentalitetində, bunların mədəniyyətində, bunların etnik quruluşunda belə bir şey var. Bunlar pul qazanıb, o pulu qoruyub saxlamağı bacarırlar. İnanılmaz dərəcədə yaxşı bacarırlar. Yəni, o pul xərcləmirlər, birincisi, simiclik var bunların qanında. İndi təbii ki, hamısı bəlkə elə deyil, amma 99% az elədir. O pulu təzədən yatırıb çoxaltmağı bacarırlar və bunlarda inanılmaz bir həmrəylik var, dəstək verirlər bir-birlərinə. Və bunlar son 200 ildə deyək, heç olmasa, bunlar ki, o pulları toplayırdılar Avropada, müxtəlif yerlərdə, zaman-zaman pogrom edib bunların əlindən alırdılar. Bunlar ona görə bir yerdə toplaşırlar 19-cu əsrin axırlarına yaxın ki, bəs biz nə edək 1897-də bizə bir dövlət lazımdır ki, bizi qorusun. Baxın, bu şəkildə dövlət qururlar və s. Bu pul bunlarda çoxdur və o pulu da zaman-zaman da siyasi nüfuza çevirməyi bacarırlar. Deyərdim ki, hər zaman. Bu birinci şərtdir. İkincisi isə odur ki, bu Trump'ın adı Epstein dosyalarında hallanır. Elə mən o sualı verəcəyim, çox sağ olun, buyurun. Bu Epstein kimdir? Bir iki kəlmə, çox girməyək oralara. Çünki bu Epstein'i yaradan böyük bir ehtimalla Mossad'dır. Mossad'dır, bəli. Bunu Mossad yaradıb, bunu bilirsiniz ki, bir məqsədlə yaradıb, elə belə yaratmayıb. Yəni, gəlsən, yaxşı olansan, üzr istəyirəm. Biz bunu eləyək, yox, bunun bir məqsədi var, siyasi məqsədi var. Məsələn, ada alıb Amerikada, Amerika sahillərində, Floridaya yaxın və o adada sanki bir dövlət qurub orada, onun malikanəsi filanı, izinsiz heç kim gələ bilməz, ona məxsusdur, şəxsi mülkdür, təsəvvür edək. Və ora Amerikada üzdə olan, çağıra biləcəyi hər kəsi çağırır. Hətta nəinki Amerikadan, dünyadan, Avropadan da. Məsələn, kraliyyət ailəsindən də biri gedib çıxıb, şahzadələrdən. Və orada da az yaşlı qız uşaqları var, bilməm başqaları var. Bunlara qarşı hüququn izin vermədiyi hərəkət içində olurlar və etikanın izin vermədiyi qısacası və bunların hamısını qeydiyyata alır. Trump orada neynəyib, neynəməyib bunu demək çox çətin məsələdir. Amma
orada Trumpın ciddi qeyri-əxlaqi hərəkətlər elədiyini söyləyən çox insan var Amerikada, ciddi insanlar. Ki, yəni, aç o dosyaları niyə açmırsan? Madəm qorxmursan, madəm deyirsən məndən əlaqəsi yoxdur, niyə açmırsan? Amma onların dostluğunun keçmişə dayandığını da bilirik. Çünki Epstein həm də zəngin bir insan olub. Trump da 4 dəfə ya 5 dəfə iflas edib, bilirsiniz. İflas edib Trump dəfələrlə. Trump güclü insandır, o iflasdan yenidən çıxıb. Ya dostlarının köməyi ya şəxsi köməyi ilə, amma Trumpla Epstein'i yaxşı tanıyan insanlardan biri danışanda bir daha qulaq asmışam. Deyir ki, bir toplantıda oturublar və Trump iflas eləmiş bir haldadır. Və söhbətin ortasında Trump deyir ki, mən qalxıb getməliyəm, çünki dostum Epstein nəzərdə tutur. Mənə burger gətirib bir yerə, gedirəm burger yeməyə. Qısacası, baxın, o vaxtlardan bunların bir yaxınlıq olub, bu da bir gerçəkdir. İndi qısacası Trump'ı ittiham edənlər çoxdur Epstein dosyalarında və deyirlər ki, Trump'ın əgər orada hər hansı bir qeyri-əxlaqi, qeyri-hüquqi hərəkəti yoxdursa, Trump niyə İsraildən çəkinir? Və iddia budur ki, Netanyahu bunu ciddi şəkildə manipulyasiya edir. Amma nə qədər doğrudur, spekulyasiyadır yoxsa yox, onu deyə bilmərəm. Sadəcə inandırıcıdır, onu deyə bilərəm. Trump bu şəkildə, bilirsiniz ki, bir dəfə də hakimiyyətə gələndə İsrailin dediklərindən oturdu, durdu, xatırlayırsınız. Məsələn, paytaxtı keçirdi Tel Avivdən Yerusəlimə, bütün İslam dünyasına baxmayaraq. Amma bilirsiniz, burada nə var? Burada biz Trump'ı çox tənqid edə bilərik, şübhəsiz. Amma bir-iki şey deyək ki, onun xarizmasını göstərsin. Bir dəfə seçiləndə adam getdi, məsələn, Şimali Koreya liderindən görüşdü 2 dəfə. Yəni, bu inanılmaz bir şey idi. Misal üçün, yəni adamın çox təşəbbüsləri oldu ki, dünyada müəyyən qalıcı, möhkəm, bərkimiş, fosilləşmiş, sementləşmiş münaqişələrə əl atsın. Yəni, belə bir qabiliyyəti var idi birinci dəfə. Amma bu ikinci dəfə də çox daha fərqlidir. Dedi, bütün müharibələri bitirmişəm, gördüyünüz kimi bitirmədi, bitirə bilmir. Çünki niyə? Çünki əslində maqaçılardan da bəzilərinin iddia elədiyi kimi, məsələn, dediyim kimi, Tucker Carlson'ın və onun kimi jurnalistlərin, onun kimi, deyək ki, insan haqları müdafiəçilərinin iddia elədiyi kimi, adam asılıdır İsraildən. Adam onların sözündən çox da çıxa bilmir. Bax, gətirdi ora çıxartdı bunu. Bu bir. İkincisi, yanlış hesabladılar. Onu da deyək, Teymur bəy. Müharibəni yanlış hesabladı. Bu fikirləşirdi ki, bunlar, yəqin ki, bilməm, bu kimin stratejik ağlının məhsulu idi. İsrailin, yoxsa Amerikanın, onu deyə bilmərəm. Amma Amerikanın olmadığına dair ciddi işarətlər var, onu deyəcəm. Adam dedilər ki, bəs biz vurarıq, onların liderlərini öldürərik, xüsusən Xameyni öldürərik. Sonra daxildə ixtişaş yaradarıq. Baxın, daha 3-5 həftə əvvəl, 2-3 həftə əvvəl orada 100 minlərlə insan küçələrə çıxırdı. Onlar bunu fürsət biləcək. Xameyni ölən kimi çıxacaqlar və içəridən dağılacaq. Biz də biraz dəstək verərik, bundan da qutararıq. Bu uzaq baş çəkəcək 1 həftə, bəlkə də 10 gün. 3-5 günə bəlkə də biz bunu yekunlaşdırarıq. Belə bir stratejik, deyək ki, məqsədlə ortaya çıxmışlar, hədəflə ortaya çıxmışlar. Bu özünü doğrultmadı. Amma bu kimin ağlı idi? İndi ona dair öz fikrimi bildirim. Məncə bu yenə İsrailin ağlı idi. Nəyə görə? Çünki Amerikadan bu hərəkatı dəstəkləməyən insanlar çox idi hakimiyyətdə. Məsələn, Pentagon dəstəkləmirdi. Bunu hardan bilir ki, Pentagon dəstəkləmirdi? Çünki bilirsiniz, çox bəzən mətbuata sızmır belə şeylər. Biraz sızdı təbii ki. Bir də baxın, Rubio, bunların Xarici İşlər Naziri, çıxıb bir dəfə televizorda tərifləyirdi, dəfələrlə bir dəfə deyir ki, bizim hərbi kapasitəmiz çox yüksəkdir, biz yüksək qabiliyyət sahibiyik, istədiyimiz yeri vurarıq, qırarıq, bizim ordumuz dəhşətli və s. Pentagondan isə açıqlama gəldi bir dəfə ki, bizi tərifləməyin. Biz nəyə qadir olduğumuzu yaxşı bilirik, gücümüzü də bilirik, zəifliyimizi də bilirik. Baxın, zəifliyimizi də bilirik dedi. Yəni, etiraz elədi ona. Pentagon əsla istəmirdi bunu. Yəni, biz niyə bura getməliyik deyirdi. Əsla istəmirdi bunu.